adam heç nəyi anlaya bilmir də, şoka düşürsən. Ağır arteriya ateşləri davam eləyir, uşaqlar mənim səsimi eşitmədilər. Başladım yavaş-yavaş sürünməyə. Bir 200 metrə yaxın sürünmüşəm. Düşmən tərəfdən səslər gəldi. Səs gəlir, amma aydın olmur da bununla danışır. Qızım gözümün qabağına gəlir, gözü onun şəkilinə bürünür da, əlimi atıram, tuta bilmirəm. Komandir, eşitdim ki, yaralanmışsınız, gəldim sizə kömək eləməyə. Mən bir əsgərin silahını axtarırdım ki, özümü orada vurum da. O gəlməsəydi, çoxdan özümü vuracaqdım. Salam dostlar, Motivator layihəsi qəhrəmanlarımızı tanıtmağa devam edir. Bu dəfəki studiyamızın qonağı Qubadlı istiqamətində döyüşlərdə iştirak edən qəhrəmanımız Mirkanan Kərimovdur. Xoş gəlmişsiniz studiyamıza. Xoş gördük. Özünüz necə hiss edirsiniz? Hal-hazırda yaxşı, şükür Allah. Bugünə də şükür, şükür. Ümumiyyətlə, həkimlər nə deyir? Nə vaxt normal həyata qayıdacaqsınız? Nə vaxt normal gəzəcəksiniz? Düzdür, biraz travmalar var, indi ona baxmayaraq. Gecə yatmaq problemizə də olur, streslər olur da, istər istəməz yuxu qatırıq, gərginlik olur. Həkimlərimiz sağ olsunlar, Modern Hospitalın həkimləri, Əbülfəz doktor və Əfqan doktor başda olmaqla, Tariyel həkimimiz, Nicar xanımıza sağ olsunlar, onların sayəsində yaxşı olardı. Biraz zaman alacaq, Rizarov aparatıdır, bir xeyli qalacaq da. Ümumiyyətlə, bizim çəkdiyimiz qazilər hər biri həkimlərə xüsusi təşəkkür bildirirlər. Düşünürəm ki, həkimlərin də böyük əziyyəti var və xüsusi diqqət yetirirlər qazilərimizə. Bugün burada sağıqsa, həyata tutunmuşuqsa, həkimlərimizin sayəsindədir. Onlara təşəkkürlərimizi bildirirəm və onların əziyyəti çox böyük oldu bu döyüş əsnasında. Demək olar ki, bizlə bərabər onlar da mübarizə apardılar. Bizim yaralılarımızı, ağır yaralılarımızı müalicə etdilər və gecələrin gündüzlərinə qatdılar və bizim üçün əziyyət çəkdilər. Onların sayəsində bir çox yaralımız həyata qayıtdı. Şükürlər olsun bu günə. Onların və təbii ki, bu günlərin biz burada oturmuşuqsa sizlərin sayəsindədir. Bir zərrə qədər də olsun, nə təəssüfisi var sizlərdə. Ən çətin anlarda da vətən sağ olsun demişsiniz. Diqqət, əgər qələbəmizi canları ilə, qanları ilə qazanan qəhrəmanlarımızı hər bir kəsin tanımasını istəyirsinizsə, verilişi bəyənin və çalışdığınız qədər çox yerdə paylaşın. Yalnız bu halda video trendə düşə bilər və nəticədə qəhrəmanımızı bütün dünya tanıya bilər. İstəyərdim biraz döyüşlər haqqında danışasınız. Necə keçdi, həmin o hadisə haqqında danışardınız? Müharibənin qızğın tərəfləri idi, döyüş davam edirdi. Bizim tabor komandirimiz var. Ruhu beşil olsun, şəhid Mayor Hüseynov Rəhmin, buradan ailəsinə başsağlığı diləyirəm. Qubadlı döyüşlərində ayın 20-si səhər üzü düşmən tərəfinin, snaperisi tərəfindən vuruldu və 2 saatdan sonra ruhunu tapışırdı. Bizə komanda gəldi ki, tabor komandirimiz şəhid olubdur, qabağa dəstək lazımdır. Kaptan Ağay Fəxrəddinin komandasında bizim dəstə hazırlandı və həmən zirviyə çıxmalıydıq. Zirvə də ki, gecə saat 10-da, gecə saat 1 iraydası idi, bizə tapşırıq gəldi. 20-sindən 21-inə keçən gecə. Getdik həmən zirviyə çatdıq. Düz zirvəni saat 2 idi başlamışdı, saat 5-ə kimi dırmaşdıq da zirviyə. Gecə qaranlıqda işıq yandıra bilmərsən, düşmən tərəfindən vurula bilərsən. Bizə komanda verildi ki, ancaq... Neçə nəfər idiniz? Haradasa bir 30 nəfər biz getmişdik, dəstəyə getmişdik. Qabaqda da bir haradasa bir 40-50 nəfər olardı, döyüşçümüz vardı. Səhər üzü saat 5 idi, biz çatdıq həmən zirviyə, Kaptan Ağayev Fəxrəddin komandasında. Səhər üzü işıqlanırdı və döyüş qızqışmağa başlamışdı. Düşmən bizi görə bilmirdi, amma elə bir yerdə durmuşduq ki, biz də düşməni görürdük. Düşmən bizi ancaq ağır artilleriya ilə ateşə tuturdu. Demək, Kaptan Ağayev Fəxrəddin komandasında biz düşmənə avtomatla ateşlər atırdıq. Düzdür, onlar da bizi artilleriya ilə vururdu və bizim döyüş yoldaşlarımız da bizə, artilleriyamız da bizə dəstək olurdu. Düşmənin canlı qüvvəsini məhv edirdik. Düzdür, düşmənə dəstək gəlirdi biz,
dəstək alırdı, amma biz o dəstəyi də məhv edirdik. Bizim güclü döyüş yoldaşlarımızın sayəsində o dəstəklər məhv edirdik. Yolda vururduk? Yolda vururduk, maşınlarını vurub patladırdıq. Amma həmin post var idi zirvədə. Biz o postu əsas keçirtməli idik ələ. Həm torpaq uğrunda döyüşürdük, həm də bizim intiqamımız var idi. Onlara iki qat nifrət bəsləyirdi. Bizim tabor komandirimiz orada şəhid olmuşdu, onun qisasını almalıydıq. Demək ki, səhər üzündən günortaya qədər güclü atış etdi. Atışma bir az səngiyəndən sonra 4-5 arası bir az atışma biz başladıq atmağa. Atışmanın üzrə səngitmə, Kaptan Ağayev səngitdi bizim atışma. Havanın qaralmağını gözlədi. Demək saat 6-7 arası idi. Düşmən tərəfə 2 qoldan biz hücuma keçdik. Təpənin 2 tərəfdən keçdik. Düşmən tərəfdən səssizcə postuna giririk, düşmanın təlaş səsləri gəlir. Hiss edirik ki, düşmən təlaş istəyir, qaçmaq istəyirlər. Bunlar bizim gücümüzün fərqinə varıblar. Ən əsası da ki, odur ki, bunlar bizi intiqam hissimizi başa düşüblər, oranı tərk etməyə hazırlaşırlar. Amma biz, görürlər, özür istəyirlər. Yox, bizi görmürlər. Biz elə yavaşsana siper ala, yavaş-yavaş gedirik düşmənin postuna. Yaxınlaşdıq, hiss olunur ki, bizə agah oldu ki, düşmən maşınları düzübdür, kamazlardır, urallardır. Bunlarla hərəkətə keçmək istəyirlər. Onlara əmir vermişlər ki, minsinlər maşınları aradan çıxsınlar. Şöyə postu tərk etmək fikirlərindədirlər. Bizim gücümüzün fərqinə varmışlar. Kaptan Ağayev də bunu gördü, bizə komanda verdi ki, atəş. Düşünürəm ki, qəhrəmanlarımızı tanımaq hər birimizin borcudur. Odur ki, bəyənin, paylaşın ki, qəhrəmanlarımızı bütün dünya tanısın. Düşmənin canlı qüvvəsini orada biz atəş altına tutduq, dostlarımızla, döyüş yoldaşlarımızla atəş açmağa başladıq. Həmən postu götürdük, düşməni məhv etmişdik. Düşmən üzrə biz arxayındıq, həmən posta keçdik, post bizdədir. Və bunu görən mənfur düşmən, bununla qənaət gəldi ki, bizə ağır artilleriyanı atəş atmağa başladılar. O ərəfədən 5-6 dənə bizə ağır artilleriyanı vurdular. Bizim orada əskərlərimizdən Kərimov ağam oğlan, Kiçik Çavuş, Kırıqlarov Nazim şəhid oldular. Babayev Uğur əskər yaralandı, Nərmanov Elməddin yaralandı. Yəni bir çox döyüş yoldaşımız var, Əliyev Elvin ağır yaralandı. Həmin anda mən də yaralanmışam. Mülamin ayaq üstəyəm, silah bu qaydada əlimdədir. Mülamiyyotun qəlpəsi bu hissədən girib mənim ayağıma, buradan çıxıbdır. Bir hissəsi patinkamı kəsib, topuğumdan altını kəsibdir. Bir hissəmdən də buradan belimi kəsibdir. Demək, bunların farqında deyilim. Bunlar hiss eləməmişim. Əlimdə avtomat belə durmuşam, əskərlər mənim çağırdı. Çavuş Kərimov. Mən əskərimə doğru addım, sağ ayağımdayam, bu ayağımın üstündəyəm. Sağ ayağımı atanda belə yuvarlandım. Helləndim, ayağa durmaq istəyirəm, dura bilmirəm, şokdayım. Çavuş Nərmanov mənə baxır, çağırır. Nərmanov Elməddinə baxırım, şoka düşürəm. Nərmanov mənə gözlərim baxıb, mənə çağırır. Kərimov. Adam heç nəyi anlaya bilmir, də şoka düşürsən. Nazimi gördüm, şəhid oldu, çim parçalandı. Kərimov ağam oğlanı da orada şəhid oldu. Mən özümün farkında deyiləm. Əlimi atıram, ayağımı tutam. Ayağım yuvarlandığım üçün qalıb arxada. Təbii ki, mən bu istiqamətə baxacağım da. Əlimi atıram, torpaq gəlir. Bura atıram, torpaq gəlir. Bura vururam, heç nə yoxdur. Belə də vururam, ayağım keydi, hiss eləmirəm. Uşaqlara qışqırdım ki, mənə ayağım qopurdu, mənə kömək eləyin. Düzdür, bu ağır artilleriya atəşləri davam eləyir. Uşaqlar mənim səsimi eşitmədilər. O, bizi yaralılarımızı götürüb, məcbur iki verməmək üçün geriyə çəkildilər. Geriyə çəkildilər, mən də orada qaldım, biraz özümdən qışqırdım, heç mənə eşitmədi. Ağır yaralıdır, biraz özümdən keçindim. Bir xeyliyyətdən sonra, özümə gələndən sonra yaramı çəkdim, bağladım. Başladım sürünməyə, həmən postu başlamışam tərk etməyə də. İstəmirəm orada qalam. Adam istəyirəm ki, döyüş yoldaşlarımın arxasından sürüyüm. Artıq təksiz də? Artıq təkəm, ayağa qalxa bilmirəm. Silahımı qoydum, kaskamı çıxartdım, bronz jiletini, təsisat jiletini çıxartdım, qoruyucu yedəyi çıxartdım, qoydum kənara. Ağırdı, çəkə bilmirəm. Puşlatımı çıxartdım, kitel, şavlar qalmışam.
başladım yavaş-yavaş sürünməyə. Bir 200 metre yaxın sürünmüşəm. Yerdə ki, necə qanlı, bizim şəhidlərimizin qanıdır. Əllərimə yaxınlıqdır, torpağla bir yerdə yaxılıb, üzüm gördüm belə qanın içində. 200 metre qədər sürünəndən sonra sağ ayağımda keyidir, hərəkət eləyə bilmirəm. İki torpağa başlamışam, belə tuturam, çəkirəm, tuturam, çəkirəm. Başlamışam, taqət qutarır axı, enerji qutarır, qan itirirəm. Halım yoxdur, başlamışam çənəmin özümə dəstək verməyə ki, məqsəd orada qalmamaqdır. Düzdür, şəhidi çox gözəl bir zirvədir. Hamının arzusudur şəhid olmaq. Amma həmin an düşmənə əsir düşmək məsələsi var. Ondan qaçıram ki, düşmənə əsir düşməyim. Bir xeyli sürünəndən sonra bədənim keyləşdi, belə söndüm, üzü səmiyə baxıram. Dönürəm, baxıram bizim tərəfə, döyüş olan tərəfə. Üzü bizimkilər səkilibdir, tam səssizlikdir, qaranlıqdır, küləyin səsini eşidirsən. Bizim şəhidlər oradadır, mən burada yaralı qalmışam. Heç bir çayrə yoxdur da. Təbii fikirləşdim ki, bu qaranlıq, o qaranlıqdır. Bir də özü istəyəm, əlaqəviz yox idi da o zaman. Əlaqə var, rabitə var. Kapitan Ağay Fəxrəddin nə idi? Bizim təəssüflər olsun ki, o da yaralandı, ağır yaralandı, o da huşunu itirdi. Onu bizim yoldaş, döyüş yoldaşlarımız götürüb çıxa bilmişdilər. Həmən ərəfədə onun vəzifəsini yerinə yetirəndə rabitəni götürmüşdü. Onlar məcbur iki verməmək üçün, yenə deyirəm, məcburiyyətdən çəkildilər. Zaten post bizlərdir, postu götürmüşük. Həmin ərəfədə baxırsan, adamı bir vahimə basırlar, deyirsən ki, bu qaranlıq o qaranlıqdır da, ulduzlara baxırsan, par-par parıldayır, adama ləzzət eləyir, amma yaralısan. Düzdür, yaramın ağrısını hiss eləmirəm, ağrı yoxdur, keydir, nədirsə bir Allahın hikmətidir, ağrı hiss eləmirəm. Amma vaxt keçdikdən başlayıram üşüməyə, göy üzünə baxıram, Allah heç kimi ayrılığı belə deyək də, qismət etməsə, mənim övladım dünyaya gələndə Naxçıvan Muxtar Respublikasında dünyaya gəldi. Və kəskin qarantin şəraiti ilə, sağ olun, bir də iş şəraiti ilə olaraq mən Naxçıvana gedib qızımı ziyarət edə bilmədim. Daha doğrusu görəmədim. Qızım gözümün qabağına gəlir, göyüzü onun şəkilinə bürünür. Əlimi atıram, tuta bilmirəm, əlimi atıram, tuta bilmirəm, deyirəm Allahım, qurban olum. Heç olmasa gedim, bir daha alım qucağıma, bir daha ətrini istəyəliyim, bir daha ata kimi mən onu bağrıma basa bilim. Orada bağrım çatdıyır, qalmışam çarəsiz. Və mən döyüşdə olduğumu ailədən bircə böyük qardaşım Miramil bilirdi döyüşdəyəm. Düzdür, bilirəm şəbəkə yoxdur, amma bir çarə, bir təsəlli, əlimi atıram telefonuma ki, qardaşıma zəng vuram ki, haqqınızı həll eləyin, qızım sənə əmanətdir. Telefonu bu cibimdədir, kitəlib. Çıxardıram ki, mülamiyyotun acızlıq qəlpəsi giribdir, telefonu parçalayıbdir. Təsəvvür eləyən. Olmasaydı, o da Allahın işidir. Təhsizat jileti, qoruyucu yedək deşib, orada telefonda ilişib, sürəti yavaşlayıbdir. Düzdür, telefon darmadağın dağılmışdı, kitəlim cırılmışdı. Qardaşıma zəng vurmaqda telefonu çıxartdım, param parça olubdur. Həyətdən əlimi üzdüm, telefonu atdım ora, hər şeyi baxıram, deyirəm ki, ölüm dedikləri budur da. Hər şey gəlir gözümün qabağına, atam, anam, qardaşlarım, bacım, qohum, əqrəbə, hamı bir-bir gəlir gözümün qabağına. Soyuqdur, çox soyuqdur, barmaqlarımın uzun lezva kimi, lezva ilə elə bir doğruysam da, qan itirirəm, qan oradan axır gəlir kürəyimə, qulağıma, zadıma, yerdə qalmışam, ayaqlarım bədənimdən alçaqda, hündürdədir. Bir xeylə keçəndən sonra, biz tərəfdən bir qaraltı gəldi. Baxıram, seçə bilmirəm da, qaranlıqdır. Mən bir soyuq tər bastı, dedim, 100% bir düşməndir da, bu qaranlıqda gəlirsə. Ağlımdan heç keçmir ki, bizimkilər əskərlərimiz olardı. Düşmən postundasan, Qarabağdasan, yaralısan, ağlından nə keçir, düşmən keçir. Bir xeylə keçdi, bu yaxınlaşdı, səs elədim, dedim, kimsən, səni vuracam. Ki, səs elədi ki, mənəm, Masallıdandı, 1999-cu il təvəllüddü, əskər Eynullayev, Əlağa Rasim oğlu. O gəldi mənim yanıma ki, komandir, eşitdim ki, yaralanmışsınız, gəldim sizə kömək eləməyə. Düzdür, hətta o gəlməsədi, ki, mən özümü öldürmək hissinə qapılmışdım, silahımı axtarırdım. Mən bir əskərin silahını axtarırdım ki, özümü orada vurum da, o da Allah tanıdı, o gəlməsəydi, çoxdan özümü vuracaqdım. Gəldi mənə köməkliyə elədi,
komandici sizə kömək eləyəcəm, aparım. Təbii ki, mən orada çox sevindim, çox fərəhləndim, amma bir tərəfdən də üzüldüm ki, bu məni gəlibsə bunu da vuracaqlar da. Düşməndir, mənfur düşmən ola bilər, pusku da olar, snapetçiləri vurar. Dedim ki, sən buranı tərk et, get da, çıx get, qalma burada. Mən o qanımı çox itirmişəm, dəfələrindən yararlar çıxartmışıq neytrallardan, hamısı qan axmadan ölübdür. Bir haradasa bir 20-30 əskərimizin həyatını xilas etmişik, özüm köməkli eləmişəm. Neytraldan çıxartmışam, nəsə bir döyüş bölgəsindən çıxartmışam, hamısı yolda əlimin içində qan itirmədən ölüblər. Mən də baxıram yarama, yaram da ağırdır, qan da nə tərcih edir, su kimi. Eynuluya gəldi, dedim ki, sən çıx get, tərk elə buranı, getməli. Keçdi arxama, məni başladı sürməyə, gücü çatmadı. Təzdən öz üstün boşaltdı, puşlatın, təhsizat, jiletin, zadın ki, məni sürüsün aparsın. Bir də sürüdü, yoruldu, apara bilmədi. Ki komandir, nayrat olma, sənin çəkib aparacaq. Tam məndə hər şey məlumdur, da, mən ölürüm. Burada saatda 8 idi yaralanmışdım, 10-du gəlibdi. Saatı vururam, işığı yanır, baxıram, 10-du. Bu gəldi, biraz köməkli elədi, orada qaldıq. Ücün məndə bir bədənimə soyuq gəldi. Nə tər üşüyürəmsə, çənəm şaqqıldayır, iki əlimi belə çıxıb, çənəmi sıxıram ki, məndən səs getməsin. Da. Çənəmi şaqqıldıcı, qulaqlarımı ağrıdır. Belə titriyirəm. Belə sıxıramı saxlaya bilmirəm, sıxıramı saxlaya bilmirəm. Əsker Eynullayev mənə deyir ki, komanda üşüyürsünüzsə puşlatımı çıxardım, verim ki. Dedim ki, narahat olmadı, mən susuzum. Susuzluqdan otları qırıb çeynəyirdim. Yanımda otlar vardı, quru otları qırırdım, çeynəyirdim ki, ağzımda nəsə bir nəmişlik yaransın. O da yaramırdı. Eynullayev getdi həmən atışı olan bölgəyə, bizim əskərlərin orada filyaqasından su götürdü və onların üstündə şipalli meşoxda duvarıdır. Onları götürdü, gətdi mənim üstümü atdı ki, soyuqdan qorusun məni. Demək, üstümü səridim, bir dənə icazə verməyim ki, yaralı ayağım qoş, soyuqda qalsın, bəlkə soyuqdan keyləşə, sağ olsun. O su gətirdi, suyu əlimi vırıram, barmağımı sütürəm, dodağıma ki, içmirəm də qanım sürətlənir. Bir xeylə keçdi, gecə saat 3-üdür. Düşmən tərəfdən səslər gəldi. Səs gəlir, amma aydın olmur da bununla danışır. Belə xışıltılı səslər gəlir. Eynuna əlaqə dedi ki, komanda, bizimkilər ola bilsin, qayıdıb gələrlər. Dedim, səs eləmə, bu düşmən tərəfdən səs gəldi. Düşmənin 6 dənə hərbi qulluqçusu gəldilər, yaxınlaşdılar bizim şəhidlərə. Öz leşlərinə iş demək olar ki, bizim qədər can yandımadılar. Əsas bizim məqsədləri, bizim şəhidlərə baxırdılar ki, yaralı zad varsa əsir götürsünlər ya da yerində vursunlar. Yaxınlaşdılar, şəhidlərimizə baxdılar və altısı da eyni anda bizdə sürünüb çıxmışıq, bizi görürlər, bizdə tərpənmirik. Biz tərəfə gəlirlər, bizə yaxınlaşırlar, yaxınlaşırlar. Əlağa mənə deyir ki, komandir, silahı verin, siz onları vurun. Mən də fikirləşirəm ki, 6 dənədir. 100% bu xüsusi, xüsusi təyinatlı ola bilərdi, peşəkar əskərlər ola. Ora aciz əskər göndərməzlər ki. Dedim, Eynullayev, mən bunları vuracam, birini vuraram, ikisini vuraram. Üstümüzdə F1 də yoxdur, siz çəkəm atam F1-in getdiyi yeri görməyəcəklər. Amma avtomatda çıxdığı yeri biləcəklər, prosto sənə heyfim gəlir, sənə qıymıram. Sən silahı ver mənə, ver mənə uzaqlaş get, mən onları həylə vuracam. Dedi, komandir, sənə tək qoyun, getməyəcəm də, axıra qədər burada qalacaq. Dedim, onda buradasınsa səs eləmə, Allahın hikmətidir, bəlkə görmədilər ki, yaxınlaşdılar deyil, üstümüzdə verirsən mənə silahı şeyləyir, şir yaram üstündən, ya özümüzü vuralım da. Başqa çarəmiz yoxdur. Səssizcə durduq, o spalli meşoxdur deyirəm, onlar atdıq üstümüzə, yaxınlaşdılar biz tərəfə. Düşmən sənə yaxınlaşır, sən onu çarəsiz qalmışsan, vura bilmirsən. Niyə vuramırsan? Döyüş yoldaşını məhv eləmək istəmirsən. Düşmən durdu, öz aralarında başladı müqayisə eləməyə, söhbət eləyirdilər, nəsə bir müqayisə gedirdi. Mən öz-özümə şübhələnirəm o an ki, hər insan hər şeyi düşünür ki, deyirəm, yəqin bizi görürlər, bizə yaxınlaşmaq istəyirlər. Prosto bunlar fikirləşir ki, biz buna yaxınlaşarıq, üstündə F1 olar, çəkər, biz döyülərik. Bunlar məndə o şeylə suallar yaranıbdır beynimdə. Ki, yenə də biz özümüzü yandırmırıq da, tərpətmirik. Beləcə durmuşuq, atmışıq üstümüzə. Hava da gecədir, qaranlıq olduğu üçün o da bizim şansımızı atdı, bizi görmürlər. Müzakirə edəndən sonra dönüb yavaş-yavaş çəkildilər.
düzdür, çəkilsələr də adamın gözü orada qalır ki, bunlar qayıdacaqlar, bizi yenə götürəcəklər, ya vuracaqlar, düşmən postundasan, yaralı qalmışsan, çarəsizsən, heç nə eləyə bilmirsən. Çox ağır bir günüdür. Saat irəlilədikcən, arada bir Eynullaya dönüb deyirəm ki, bax gör, mən ölməmişəm, bir də şəhid olaram, xəbər elə də. Həm onu psixologiyasını rahatladıram ki, əsgərdə də qorxmasın. Düzdür, mərd uşaqdır, masallıdanıdır. İyiddir, ora qədər gəlibdir, hər şeyi gözü alıbsa, zaten oradadır, qorxmur. Gecə izərlədiksən, hava soyudu, çox soyuqdu. Soyuqdan balıq kimi yerdə çırpınırdım. Yəni, onlar hərdən yadıma düşəndə, gecələr düşür yadıma, soyuq tər basır, yata bilmirəm. Eynullah'a tərpətdim ki, biraz yuxlamışdım. Dedim Eynullah, qalx, sən get. Sən get, tam mən önce qanım itmişəm, danışa bilmirəm, ölürəm da, sən çıx get. Axşam 8-dən qalmışam, səhər üzrə saat 7-in yarısıdır. Oradayım, da mən fikirləşirəm ki, mən də öləcəm da, tabi bunun ayrı çarəsi yoxdur. Dedi, yox, komandir, mən getmirəm, siz şəhid olsa, siz alıb dalımı aparacaq. Buna dedim, yaxşı, ölməyimi istəyirsən, yaşamağımı, dedi ki, komandir, əlbəttə ki, sən yaşamağımı istəyirsən. Dedim, onda getməyə dəstək gəldi, kömək eləsinlər, buradan salamat çıxaq. Beni deyəndə ruhlandı, dedi, düz deyirsən. İstiqaməti verdim, demək biz orada səhər axşama qədər atışanda mən özümdə xərtəm, beynimdə cızmışdım ki, onların orada Uralların, tankların vurmuşdu, orada ağaç vardı bu istiqamətdə, bizim önümüzdəydi. Biz həmin şeyləri, nəqliyyatları keçib getmişik qabağa, çox yol qət etmişik. Buna istiqaməti verdim, dedim bu təpəni aç, sağa get, düz get, sonra da sola yenib çıxarsan yuxarı. Bu belə gedəndən sonra sağda baxıram. Bu gedənə, gələnə? Hə, bu ucu vaxt getmir, axı vaxt təmiz daralıbdır. Saat 7-də işləmişdən gedibdir, 7-də yarısından gedib, 8-də işləyibdir. Baxıram, yoxdur, ucu ümidim bitdi. Dedim, ya əsir düşübdür, ya yolun itirib, ya miniyə düşübdür. Ya da bizimkiləri tapa bilmir. Bütün hər şeyi bir saniyənin içində düşünürsən. Ölümün gözünə qarşın arasındadır, belə bir söz var. Hər şeydən, həyatdan əlavə üzürsən. Bir yandan da narahatam ki, mən istəmirəm ki, düşmən məni öldürsün. Ya əsir düşmək istəmirəm, ya da düşmən tərəfindən öldürülmək istəmirəm. Bunu qəbullanam bura. Yaralandığım üçün elə bir əzab çəkirəm. Deyirəm, kaş elə yerində də ölər. Baxıram, hava işıqlanır, şəhidlərimiz oradadır, ürəyim parçalanır. Çevrəmə baxıram, silah tapa bilmirəm. Həmən zirvəli dağ deyirdim sizə. Dağda çox yüksəkdir. Beynimə saldım ki, deyirəm özümü dağdan aşağı atam, özümü şəhid eləyəcəm. Dağa tərəf süründüm, məqsədim o yöndəydi. Süründüm, bir xeylə sürünmüşdüm və biz tərəfdən səs gəldi. Eynullah, qasa-qasa gəldi əlavə ki, komandir, komandir. O da axşamdan demin bir neçə də demişdim ki, məni vır çıx get, məni vır çıx get, vırmamışdı. O da bildi ki, mən özümü gəyirəm atmağa dağdan. Ki, gəlirlər, gəlirlər. Bu ucu qabaqda qaça-qaça gəlib ki, qanad. Bir də döndüm ki, bizim döyüş yoldaşlarımızın hamısı gəliblər. Gəldilər, kömək elədilər mənə. Şəhidlərimizi götürdülər. Mənə köməkliyə elədilər. İlkin tibbi yardım göstərdilər. Və dağdan yendirdilər bizdə. Qoydular zirəhli maşınları. Oradan bizim doktorlarımızı da gətirib çatdırdılar. Və şükürlər olsun ki, bugün də sağıq. Maşallah. Və həmin Eynullayev əskər. Xəbər var, necədir, haradadır, qəhrəman əskərdir. O bizim qəhrəmanımızdır, mən onu, o böyük qardaşı yoxdur, o mənlə yaşda balacadır, mən onun böyük qardaşıyam, qəbul eləsən inşallah, o mənim balaca qardaşımdır, bu belə də daimi qalacaq. Getdim ailəsində ziyarət elədim, buradan ailələrinə can sağlığı arzu edirəm və mən fəxr edirəm ki, elə bir ailə ilə tanış olmuşam və onların qarşısında baş əyirəm ki, elə bir qəhrəman oğul, tərbiyəli, qanacaqlı bir övlad yetişdirib bizim vətənimizə. Mirkan, yaralanmışsın, nə qədər qan itirmişdin? Ümumiyyətlə, ümid yeri var idi ki, sağ qalasan, ümumiyyətlə, kimlənsə vidalaşmışdınmı, nə düşünürdü ümumiyyətlə həmin anlar? Düzdür, sizə dedim, yaralananda qardaşıma zəng vürüb bir daha danışmaq istəyirdim. Halallıq almışdım. Demək ki, Cəbraildə, Qubadlıya getməmişdən qabaq, Cəbraildə biz pusquya düşdük düşmən tərəfindən. Orada bizim işçilərimiz oldu, yararlarımız da oldu.
biraz mən onda döyüşün təmiz dərinliyini başa düşdüm ki, buradan geriyə dönüş yoxdur. Təcə bu mərhələ gəlir, yavaş-yavaş, bir gün sıra məndə olacaq. Döyüş səngiyəndən sonra, axşam tərəfi idi, bir tərəfdə güclə bir şəbəkə dalğa tapdım və Miramil qardaşıma zəng vurdum. Qızımı tapşırdım, halallıq istədim, dedim, vəsiyyətimi etdim ki, qardaş, döyüşdür, hər şey ola bilər, şəhid də ola bilərik, yaralı qazi də ola bilərik, amma sən şəhidliyə hazırlaş, da burada vətən uğrunda canımızdan keçməyə hazırıq. Yəni, hər an hər şey ola bilər. Böyük qardaşıma zəng vurdum, dedim ki, qızım, düzdür görməmişəm, Miramı sənə tapşırıram, ona atalıq et, gözüm arxada qalmasın. Qardaşım da mənə təsəlli verdi, dedi ki, narahat olma, vuruşaqsız, torpaqlarımızı alarsız, geri dönəsiz. Dedim, sağ ol nəsiyyətin üçün, Allah canını sağ eləsin, amma halallığın verdi. Mən əvəzimdən, qohumlardan, qardaşlardan, dostlardan, tanışdıqdan halallığı istəyirsən mən əvəzimdən. Və vəsiyyətimdir ki, ailəmə, qızıma sahib durasan. Qardaşıma halallaşdım, sağollaşdım. Bəs Miray balamızı hələ görmürsənmi, yoxsa hələ nəsib olmayıb görmək? Belə deyim də sizə, bu kəskin qarantin biz sentyabr ayı biraz səngimişdi. Sentyabrın ilk başlığı idi da, biri, ikisi, üçü idi. Və mən atam Naxçıvandan onlara bilint aldı. Res düşən kimi göndərdilər Bakıya. Oktyabrda doğum günü idi. İstədim doğum günündə yanımda olsun, bir yerdə qeyd edək, bir yaşıdır da. Gətirdim Bakıya, evimizi yer-yurt elədim, hazır idim. İndi özünüz bilirsiniz də mən hərbi çadırmam, tezdən saat 6-da gedib, axşam 9-da onda gəlirdim. Gəlirdim ki, yatıbdı. Elə oradan qucağıma alınmadım, da belə deyək də. Və Mirayın sentyabrın 26-sından 27-sinə keçən gecə biz göndərildi Ağzabədiyə, Ağzabəddən də Füzuliyə döyüşlərə qatıldıq. Ad günündə də yanında olunmadıq. Şükür Allah, indi sağ-salamat gəlmişik, evdəyik. Allahım məni ona bağışladı. O gecəni bir daha yaşamaq istəmərəm şəxsən. Təsəvvür eləyin ki, yaralısınız. Göy yüzünə baxırsınız, göy yüzü sizin körpəzin şəkili ilə bürünlükdə əlviz atırsınız, tuta bilmirsiniz, bağırı saxtıyır. Düzdür, mən orada heç kimdən dəstək gəlməyəndə son çayrağını atada axtarırıq, atamı çağırmağa başladım, ata, ata qışqırıram ki, indi atam gələcək. Atama deyirəm bu söhbəti, dünən dedim, biraz çövrəldi. Deyir, mən səni yuxuda gördüm. Deyir, yuxuda gördüm ki, həmən günüsü, yaralandığım gün. Qardaşlarımızdan həyətdə durmuşuq, Naxçıvanda. Deyir, yuxuda gördüm ki, bir ilan gəldi, səni götürdü, getdi. Deyir, ilanı dalımızdan qaçdım, tuta bilmədim. Atam istəyirəmişdi, anamla. Şükürlər olsun bu günə, min şükürlər olsun ki, qayıtmışıq ailəmizin yanında. Başla. Demişdim, ağlamayalım. Diqqət, əgər qələbəmizi canları ilə, qanları ilə qazanan qəhrəmanlarımızı hər bir kəsin tanımasını istəyirsinizsə, verilişi bəyənin və çalışdığınız qədər çox yerdə paylaşın. Yalnız bu halda video trendə düşə bilər və nəticədə qəhrəmanımızı bütün dünya tanıya bilər. Burada döyüş yoldaşlarım, ilk öncə sizə dedim, şəhid olan döyüş yoldaşlarımız, Çavuş Çıxlarov, Nazim, Əsgər Kərimov, Ağam oğlan, onların da mən döyüşdə xoş günlərim olmuşdu, yəni yadda qalan xatirələrimiz olmuşdu. Bir döyüşə başladıq,
bir döyüşdü, onunla şəhid oldu, mən yaralandım. Bu mənim heç bir yadımdan çıxmaz. Həmişə yatanda o melamiyotun yanımıza düşüşünü görürəm. Soğuk tərbası, ya bizim o döyüşdə texnikalarımız düşmən tərəfindən vurulurdu. Düzdür, biz də onları məhv edirdik. Onlar heç yaddan çıxası şeylər deyil. Düzdür, birinci sinifə gedirik, birinci sinifə getməyimiz mən hələ də gözümün qabağındadır. Hələ də ki, bu döyüş 30 illik həsrət son buldu. Azərbaycan tarixində ilk oldu ki, 1918-dən bəri Azərbaycan itirdiyi torpaqları Ali Baş Komandanın əmri ilə, güclü Azərbaycan xalqının dəstəyi ilə, güclü ordumuzun sayəsində bu torpaqlar geri qayıtdı. Bu döyüş ruhu mənim atamdan keçmədi. Kərimov Mir İsmail, Mir Məhəmməd oğlu 1990-cı illərdə Naxçıvan Muxtar Respublikasında Sədərək, Şada, Batabat döyüşlərində güclü döyüşlərdə iştirak edibdi. Sədərək, Şada, Batabat döyüşlərində güclü nailiyyətlər əldə etmişlər və Naxçıvanı mənfur düşmənlərdən qoruyub xilas etmişdilər. Bu döyüş ruhu da təbii ki, bizim əziz atamızdan keçibdi bizə. Mən fəxr edirəm ki, elə bir insanın oğluyam. Ata səninlə qürur duyuram. Mirkanan, bir sual da vermək istəyirəm. Ayın 31-i dekabr Dünya Azərbaycanlarının Həmrəyliyi günüydü. Həmrəyliyi biz belə deyək, 2020-ci ildə həmrəyliyi, birliyi biz Azərbaycan xalqı nümayiş elətdirdi və həqiqətən də inşallah ki 2021-də də bunu davam eləyərik. Amma biraz o qədər xoşa gəlməz hadisələr oldu. Bu fişənglər, bu bayram qeyd eləməklər, düşünürəm ki, bunlar olmasaydı daha yaxşı olardı. Sənin fikirlərin necədir bu haqda? Fişək atanlara mən təəssüf edirəm ki, bu boyda şəhid verdik. Bizim şəhid analarımız, şəhid yoldaşları, şəhid bacılarımız vardı. Mən güman edirəm ki, yəqin fişək atanların evində şəhid olmayıbdır. Qohumlarında şəhid olmayıbdı, ya bir ağır yaralıları olmayıb. Olsaydı bunlar, mən elə bilirəm ki, bu yola, bu səfə yol verməzdir. Fişək satan da, alan da bu qınıyıram, mənim şəxsən acığıma gəldi, pisimə gəldi. Kənan, bəs döyüşlərdə yaralandan sonra, hospitala düşəndən sonra ən çox dəstəyi haradan aldın? Ən çox dəstəyi təbii ki, Azərbaycan xalqından aldıq. Əsas da xəstəxanamız haqlarda idi. Bizim maşınların səsləri, üçlərə səsləri, fit səsləri gəlirdi, alqış səsləri gəlirdi. Hər gün bayraqlarımız gördükdən adamın ruh rüsləliyi verirdi. Bu mənə ləzzət edirdi də, belə deyək ki, əziyyətimizin bəhrəsini görürük. Əsas da Naxçıvan Muxtar Respublikasında mənə çoxlu zəhlər gəldi, Şahbuz rayonundan, doğub böyüdüyüm Pisənə kəndindən çox zənglər gəldi. Tanımadığım insanlar mənə zənglər vurdu ki, sizi fəxr edirik, siz bizim fəxrimizsiniz. Bu, bizə bu şey adi gəlir axı bu döyüş. Deyirəm ilahi, mən neynəmişəm burada. Elə bizim əziyyətimiz yoxdur, amma xalq bunu qiymətləndirəndə, dəyərləndirəndə adamı belə çox gözəl təsir eləyir, çox belə ləzzət eləyir də ki, əməyin yerdə qalmayır, əziyyətin yerdə qalmayır, şükürlər olsun. Düzdür, bizim əziyyətimiz onsuz da yerdə qalmamışdı. 30 illik həsrətə son qoymuşdu, torpaqlarımız almışdı, bizim məcburi köçkünlərimiz, ailələri, 30 ildə o həsrətlə yaşayan ailələrimiz vardı, o həsrət son buldu. Bunlar mənim üçün fəxr edir. Mükan, təşəkkür bildirirəm ki, dəvətimizi qəbul elədin, gəldin. Təşəkkür edirəm ki, mən sizləri tanıdım və sizin kollektivlə tanış olduğum üçün şəxsən, şadam, bizləri dəyərləndirirsiniz, bizə qiymət verirsiniz, çəkirsiniz, görsədirsiniz. Bizim də borcumuzdur, gələk sizə danışaq. Sizin də əziyyətiniz var bizlər üçün. Bizim əziyyətimiz sizlərin əziyyətinin yanında kiçik bir hissədir. Və məqsəd də nədir? Bu cür qəhrəmanları hər kəs tanısın və indən sonra daha vətənpərvər nəsil yetişsin. Bizə baxdığınız üçün təşəkkürlər.